Bir neçə ay öncə sarayda istifadəyə verilən vərəm əleyhinə modul tipli xəstəxanada hazırda 40 pasiyent müalicə alır. Bütün reanimasyon otaq və palatalar ən son texniki tələblərə uyğun tibbi avadanlıqlarla təchiz olunub. Əməkdaşımız Hürə Əliyevə xəstəxanaya baş çəkib, müalicəsi davam edən şəxslərlə həm söhbət olub. Şəkər üzrə müayinəyə getdim, həkim baxdı və dedi ki, rengin olunmalısınız. Rengin olundum, bu qərara gəldim ki, bu xəstəlik məndə var. Şəbnəm Qasımova deyir ki, bugünə qədər heç vaxt özündə bir narahatlıq hiss etməyib. Diaqnozunu eşidəndə özü də şoka düşüb. Daha sonra bütün ailə üzvləri müayinədən keçirilib. Ancaq onların heç birində xəstəliyi aşkarlanmayıb. Şəbnəm Qasımova artıq 2 aydır ki, Saray qəsəbəsində yerləşən modul tipli xəstəxanada müalicə olunur. Fərman Ağayev isə öz səhlənkarlığı səbəbindən vərəmə yoluxduğunu deyir. Biraz soyuq dəymişdi. Bilmədim də, elə bildim əvvəlki kriplər kimi keçib gedər. Səhnəkarlıq elədim açığı da, getmədim dalıca. Sonra ağırlaşdım bu Qurban bayramında, gecə gördüm ki, qanaxma verdi məndə. Hazırda sarayda vərəm əleyhinə modul tipli xəstəxanada vərəm diaqnozu xəstələrin stasionar müalicəsi həyata keçirilir. Bakı və Sumqayıt şəhərlərinin Abşeron və Xızı rayonlarının əhalisinə xidmətin yaxşılaşdırılması məqsədi ilə habilə preparatlara həssas pasiyentlərin stasionar müalicəsi üçün xəstəxananın 200 çarpayı fondu var. Ağciyər vərəmi diaqnozlu xəstələrin müalicəsi 1-ci, 2-ci və 3-cü vərəm şöbələrində təşkil olunub. Hazırda xəstəxanada 40 pasiyent müalicə olunur. 2 ay müddətinə ciddi həkim müşahidəsi, tibb personal müşahidəsi altında müalicə həyata keçirilir və 2 aydan sonra onlarda müalicə effektivliyi, yəni standartlara cavab verən səviyyədə olduqdan sonra təkrar ambulator qeydə müalicələrini davam etdirmək üçün yaşayış ərazisi üzrə vərəm dispanserlərinə göndərilir. Xüsusi baxım tələb edən xəstələrə isə reanimasiya və intensiv terapiya şöbəsində 24 saat xidmət göstərilir. Şöbədə müasir tibbi avadanlıqlarla təchiz edilən əməliyyat və prosedur otaqları 10 çarpaydan ibarət 5 palata var. Bütün reanimasyon otaq və palatalar süni ventilyasiya cihazı, mərkəzləşdirilmiş oksigen və vakum sistemləri, monitor kompleksləri və avadanlıqları ilə təchiz olunub. Reanimasiya şöbəsində müalicə alan xəstələrin günün istənilən saatında bütün laboratoriya testlərinin və instrumental müayinələrinin aparılması üçün şərait yaradılıb. 2 ay müddətdən biraz artıqdır ki, Abşeron rayon mərkəz xəstəxanasının tərkibində, tabeliyində sarayda modul tipli xəstəxana, vərəm əleyhinə modul tipli xəstəxana fəaliyyət göstərir. Artıq xəstəxanada tam fəaliyyət həyata keçirilir. Belə ki, xəstəxananın həm şöbələri, həm ambulator xəstə qəbulu, eyni zamanda stasionar xəstə qəbulu ilə məşğuldur. Müalicə müddətində xəstələrin qidalanmasına xüsusi diqqət yetirilir. Hər bir pasiyent həkim dietoloqun nəzarəti altında səhər, günorta və axşam yeməkləri ilə təmin edilir. Hürrə Əliyeva, Qadir Əliyev, İTV Xəbər.